Peyğəmbər həyatının tamçıla. Tuncu vəxbə. Aldı bilən vəxbinin nemi ikəlligini çöndürüb ötəyli. Vəxbə Allah'ın yolu da dinnin paydisi üçün təqdim qılınğan mal mülk. Yer, öy, bina, quduq qatarlıq nərslə. Yəni, din xizmətçilərgə və umumən muslimanlarga paydilinişqi berilgən qandaqdı bir mülk. Aldınqı bölümdə etkinimizdək, Allah Ta'ala'nın buyurğu boyunca Peyğəmbərimiz əleyhissalam özü oçuq aşkara dəvət qılıb, Kəbinin aldıdan namaz ötəb jüri verətdi. Lekin əgəş küçəri üçün qatdıq ənsər etdi. Onlarga müşrikla əziyyət qılıb qoymusun dəb, sahabilərgə imanınlarını yoşurub jürünla dəb təvsiyə qıladdı. Muhammed əleyhissalam sahabilər bilən məxbi uçuruşub durdu. Sahabilərinin sanının özüşü bilən uçuruşuş və dəvət qılış üçün bir binağa muhtaç boldu. Şu çağda Arqam isimlik 16 yaşlıq jigit İslamın ən birinci əgəş küçülərinin qatardın orun alğan batur sahabi Peyğəmbər əleyhissalamın sırlıq dəvətini elib məngiş üçün özünün öyünü beğişlaydı. Onun öyü şəhərinin çetidə Safa teğinin etiqidə caylaşqan idi və közdün jıraq idi. Şundaqla Arqam yaş balı bolğaçqa heç qandaq müşrik onu musulmanlarga yardım berdi depmi oylamadı. Şu sebeplik Arqamning öyi yoshurun davat elib berish uchun en kolaylık boldi. Arqam öz öyini Peygamber aleyhisselamning davat ishlari uchun vahbi qilib bergandan keyin u öy musulmanlarning markaziga aylangan. Arqamning öyida Abu Bakr Siddiq, Hamza ibn Abdul Muttalib, Osman ibn Affan, Mus'ab ibn Umeyr, Sa'd ibn Abu Waqqas qatarlıq 40-ı yıqın ən katı sahabıla şu öydə Peyğəmbərimiz əleyhissalamdan təlim tərbiyə alğan. Yenə şu öydə Peyğəmbərimiz əleyhissalam mundaq dua qılğan. Ey Allah, İslamni Ömər bilən əziz qılğın, küçəytkin. Küp ötməy Umar ibn Əl-Xattab Arqamnın öydə 40-cı sahabi bolub İman etqan. Ömərinin İslamğa kelişi bilən Yoşurun dəvətinin zamanı tamamən ayaqlaşqan. Peyğəmbərimiz əleyhissalam özünün 40 sahabisi bilən Kəbinin aldığı çıxıb İslamni oçuq cəkarlığan. Günümüzdə Arqamdək mərdanı jigitləgə muhtacımız. Allah da Allah onadan razı bolsun. Cümə günəllə bərəkətlik bolsun.